Bax belə tut. İkisini də əlini tut belə. İki əlini tut. Bax qorxma, qorxma. Bax gördün? Gördün heç nə eləmirlər. Arı sancacaq vaxtı mən bilirəm onun sancacaq vaxtı. O da demək deyil ha bu 100% sanca bilməz. Ehtimal var amma sıfıra bərabərdir. Yəni ki çox az. Əlinlə belə götür. Ha, görürsən su kimidir. O su kimi olması təbiətdən bal gələndə o cür olur, su kimi olur. Sonradan əsl bal vəziyyətində gələcək. Çox dadlıdır. Hə, hələ ki su kimidir. Su kimi olduğunu göstərəcəm. Bax, burada insanlar elə bilir ki, bizim süfrəmizdə olan bal qatı şəkildə olur da təbiətdə. Bax, əslində bal necə olur? Özün görəcəksən, bax. Gördün? Bax, yağış da elə bir, gördün? Təbiətdə bal belə olur. Sonra bunu arı buxarlandırır. Yəni, bu sənin üçün sakit arı seçmişik. Arılar sancmasın deyə. Video çəkilişdə də mən çalışıram ki, sakit arı ilə işləyim. Deyirlər, arı səni sancmır. Yəni, bu arıların agresiv olması həm irqindən asılıdır, həm də ki, arının pətəyin içərisindəki vəziyyətindən Amma asılıdır. en yeşikdə o bayaqki sarı idi. Bu biraz tünd. Bu tünd olması burada arılar doğulub. Bunda isə hələ arılar doğulmuyor. Bax, bunu görsən, bu birinci əl belə deyək də, istifadə olunmamış şandır. Bu isə bir neçə dəfə istifadə olunub. Bax, bunu görsən necə su kimi axır. Elə bir ki, yağış yağıbdır. Yəni, bu vəziyyətdə olur. Bal belə olur təbiətdə. Sonradan buxarlandırır. Misal üçün, orada bizim tərəzimiz var. Gündəlik 2-3 kilo gəlir göstərir. Yəni, təbiətdən bal gəlir. 3 kilo bal gəlibsə bir günü, bizə qalan orada 1 kilodur. Yəni, biraz daha artıq, daha az ola bilər. Yəni, belə hesablanır bu. Bunları biz bağlayaq. Arılardan da qorxmaq lazım deyil. Bunu götür, tut.